Sabunçu Tibb Mərkəzinin yeni təmir olunan əməliyyat blokunda ilk beyin əməliyyatı həyata keçirilib. Medicalmedia.az xəbər verir ki, ağır yol nəqliyyat hadisəsi nəticəsində başın sol gecyah nahiyəsindən ağır xəsarət alan 2000-ci il təvəllüdlü xəstəyə alın nahiyəsinin 20 millimetrlik epidural hematoma, sol gecyah və təpə paylarının kontuziyası diaqnozu qoyulub. Əməliyyat uzman neyrocərrah Səid Mərcan tərəfindən uğurla icra olunub. Hazırda pasiyentin müalicəsi cərrahiyyə profili reanimasiya şöbə ində davam etdirilir. Vəziyyəti stabildir.